Frontiers in Nutrition jurnalında dərc olunan son araşdırmada tədqiqatçılar çili bibərinin qəbulunun tezliyi ilə pillənmə riski arasındakı əlaqəni araşdırıb. Milli Sağlamlıq və Qidalanma Müayinə Sorğusunun məlumatına görə Amerika Birləşmiş Ştatında kişilərin təxminən 35% və qadınların 40% pillənmədən əziyyət çəkir. Pillənmə müxtəlif sağlamlıq fəsadları, o cümlədən ürək-damar xəstəlikləri, diabet, metabolik sindrom, böyrək və qaraciyər xəstəlikləri, həmçinin bəzi xərçək növləri ilə əlaqələndirilib. Çoxsaylı araşdırmalar ədviyyatların və otların, o cümlədən çili bibərinin sağlamlıq faydalarını qiymətləndirilib. Çili bibərinin aktiv tərkib hissəsi olan kapsaisin, xərçəngin, ürək-damar xəstəliklərinin, xroniki ağrıların və neurodegenerativ xəstəliklərin müalicəsində perspektivli nəticələr göstərib. Çili bibərinin enerji artırdığı, iştahı azaltdığı və lipid oksidləşməsini yaşıllaşdırdığı aşkar edilib. Tədqiqat 6138 iştirakçını əhatə edib. Çili qəbulu ilə bağlı məlumatlar qida sorğusundan toplanıb. Bu məlumatlara əsasən iştirakçılar 3 qrupa bölünüb. Çili qəbulu etməyən, bəzən çili qəbul edənlər və tez-tez çili qəbul edənlər.